Adım Ernesto'dur. 54 yaşım var. Əvvəllər dülgər işləyirdim. Həyat çətin idi. Amma mən şikayət etmirdim. Arvadım və bir oğlum vardı. Onlar üçün yaşayırdım. Onlar mənim bütün dünyam idi. Oğluma hər şeyimi verdim. O, universiteti bitirə bilsin deyə işdən sonra əlavə saatlarda da işləyirdim. Elə vaxt olurdu, yemək yemirdim. O məzun olanda ağladım. Düşündüm ki, bu yeni həyatımızın başlanğıcıdır. Amma hər şey dəyişdi. Arvadım məndən uzaqlaşdı. Oğlum məşğul oldu. Zənglər kəsildi. Bir gün ikisi də getdi. Vida belə etmədilər. Gözlədim. Günlər illərə döndü. Heç biri geri qayıtmadı. Evi itirdim, məqsədimi itirdim. Küçələrdə yatdım. Unuduldum. İnsanlar üz çevirdi. Amma içimdə bir şeyə tutundum. Səsimə. Düşündüm ki, bəlkə bir gün səsimi eşidərlər. İndi isə bu səhnədəyəm. Nə qalib gəlmək, nə şöhrət üçün. Yalnız onlar üçün bir mahnı oxumağa gəlmişəm. Bəlkə eşidərlər. Bəlkə xatırlayarlar ki, mən heç vaxt onlara olan sevgimdən üz çevirmədim. Evimizi qanayan əllərimlə tikmişdim. Hər kərpici sevgi ilə, nə planlarla düzmüşdüm. Sən mənim işığım idin, səbəbim idin. İndi isə sadəcə boş səma ilə danışıram. Hələ də o qapıda gözləyirəm. Sənin gülüşünün səsləndiyi yerdə. Hər gecə astaca pıçıldayıram. Qayıt gəl, məni atıb getmə. Amma bildiyim tək şey səssizlikdir. Sən papağını taxırdın, mən qalstukunu düzəldirdim. Sənə qanad verirdim, arxanda dayanırdım. Xəyallarının ardınca qaçdığını, necə uçduğunu izləyirdim. İndi isə sən də yoxsan, zaman da. Hələ də o qapıda gözləyirəm. Addımlarının toxunduğu döşəmədə. Artıq ağrılar belə azalır. Amma sevgi, o həmişə qalır. Hələ də təkəm, hələ də qorxuram. Çox şey istəmirəm, sadəcə bir gün. Mənə kim olduğumu xatırladığını deməyini istəyirəm. Bunu eşitmək istəyirəm. Amma arzular o qədər uzağa getmir. Ona görə də bu səhnədə oxuyuram. Qoca, yorğun, ağrılarla dolu. Nə qızılçı, nə də şöhrətə görə. Sadəcə adını çağırmaq üçün. Hələ də gözləyirəm. Hələ də gözləyirəm. Hələ də eyni.